Sayın seyircilerimiz, bizim bu büyük vebanın önünde duran büyük bir mecmua insanlardı, büyük bir halaya dişleri. Sıhha olsun, milletin taavunu olsun, ama bunların yanında bir mühim şey var. O da hakların hiçbir vakit biz yatan çıkartmayak. O her zaman gerek biz bunlardan memnun olak. Ve demeyek de harda adlan edilir. Cidakın bu kısa bir fatıran görağın bilhassiz kimdiler. Onun sonra dönüşü misafirimizden. حياكم الله. تبارك ما شاء الله جد يعني كيفنا المنطقة همينة يعني. لا مو هذا يعني. وحتى في هذا غالب كارثة يعني. والله يعني صار مصاري 8 أيام بالمنطقة بالجماعة. 8 أيام بالمنطقة. زين ما حسبه وحسابي أدري هالعالم أنت بتروح تشتري من الأسواق ما صار له ما تحبه يعني. هالعالم شنو ذهبها؟ Bəli, sayın seyircilərimiz, dediğimizdə ki, bir qrup var işləri, onda hər zaman gərək biz minoloq özündən və hər zaman təhdifatda alaq özlərindən, çünki özləri xəliyyət əzmədədirlər və bilirlər nə olur, nə olmur və işləri çox mühimdir. O insanlar xəstəliqdən əqliyyət özünə, baxaqın onları necə müalib edirlər, evlərin, sayrıların yetişdikləri yeri səhərdir. Bəli, Ali. Evet, sayın seyircilərimiz, hep beraber bizimlə qalın. Yolda bizim bugün dairemizde kar yani kar bugün kısmında hatta da cemaat Difa Medeni her zaman gördü billah Difa Medeni'nin afali çoktu Kerkük'te çok milletine yakındı her zaman yanlarındadır. Gider yoldan takdir alalım misafir alalım misafir. Okey. Hep beraber misafir alalım Ali, daha fazla bizim şerh etsin bu kaldıkları, bu iş nedir? Bəli, buradan ben isterim günaydın edeyim Nakib Qeysa, müdür eləm Difa Medeni Kerkük. Günaydın olsun sana. Günaydın Üstad Ali, aleyhi ve sellem. Ayrıca sağlık, bizim indi arkadaşlar sağdan olan bizim kısmımızı Kerkük'te zannederim tafir edirlər ve paketlamağa başlayırlar. Çok memnunum senden, ondan sonra bu kısa bir təqiri gördü, zannedirəm təzədə və Kərkükdə bir nəticə evi təfir etdi. Onun ayrı, sələşməm ki, birinci gündən Difa Medeni necə istədərin gördü, nələr hazırladı, bugünə qədər nələr yaptı? Günaydın məmləkət xalqına, günaydın Kərkük xalqına və günaydın həbsi Iraq millət xalqına. Biz Difa Medeni, biz gecə gündüz işimiz odur, məmləkət xalqımızdan razı olsun. Tabi bizim bu maraz virus çıxanda, yəni hədisi səhə, bizim təvcihat Məali Seyyid Vəzir Daxiliyədən gəldi bizim üçün və Seyyid Müdir Difa Medeni, Liva Qazım Səlman Buham,
Təlimat gəldi biz hala isabə olmaqdan əvvəl bizim işimiz o idi. Səhə dairəsi çərçivə sahəsi ilə həmlət təviyyə çıxırdıq, mühazirat verirdik. Bu xəstəliq nədir? Bu xəstəliqin əğrazı nədir? Və bir məcmə bir mühazirat etdik, bir məcmə bir nədvə etdik. Bu, hətta məmləkət xalqı bilsinlər bu xəstəliq nədir? Bu xəstəliq nədir? Nəql olur? Bəli. Yəni, mən gördüm, siz indi, biz əngə ol gələk indi xəstələrin evini necə təfir etdiniz və nə maddələr istiqdam etsiniz? Onəcə məntiqə etkən də azıcə bilsiniz bunlar kimə görüşlə. Çünki ən böyük doğru indi üzəri uzadır. O həcr olundan sonra bitti həcrdə daha. Ondan sonraki məvzu həbsi yalnızda oldu. Onu necə yapsınız? Tabən, Üstad Ali, bizdə xəliyyət əzmə var. Xəliyyət əzmə bizim difa mədəni ilə mətəavundilər. Və bizim Üstad Mərvan Əli, məsul natiq xəliyyət əzmədir. Bizimlə Ali xatı itisalatdadır və Seyyid Mühafız Çarşıqda bərabər. Biz, məsələn, bir gün riyasət səhə, Allah etməsə, bir hala təşxis etsə, məsələn, bu məntəqədə bir hala tuvaldı, o, filan məntəqədə, biz ondan sonra bir fəriq təşkil edərik. Tabi, bizim lil-ilm, fəriq CPRN, fəriq CPRN, fəriq ixtisası idi, zərbat kimyəviyyə və biyolojiyyədir. O fəriqimiz hazırdılar. Bu, reis fəriq müdərrabdı xaricdə, məlumatları kamildir. Niyə dərq biz? Bələ. Məsələn, rəasə sahəb üçün filan məntəqədə bir ev, iki evdə halət müsab apardı. Ondan sonra ki, ilan etdi rəsmiyyən, bunlar müsabdılar, biz gidərik, o evləri təqim edərik, o məntəqəni kamilətən, o məhələlər, qonşuları kamilə təqim edərik, edə biləğin bu cartımı öldürəğin, nəql olmasın ayrı yerə. Bələ. Günaydın. Günaydın, xatun. Ben bir soru istedim sorum senden. Bu maddeler ki istihdam etsiz evleri tahfir etmek için de ne maddesidir, ne var için de? Bu maddeni uğrandan, bu maddeden sonra bir de döner çıkar virüs, yoksa daha öler, yakın olabilmez bu mantıkaya. Tabii bu maddeni uğrandan uzun adı madde. Madde taqimiyadı. O yeri taqim edesen, xasatan mesela hadid ve şebabi kuzarına. Neşi hatta ayrı yer, o hasta, Əl-vurubsa ona, ondan sonra kimsə əl-vuranda özünə nəql olmasın. Biz o maddəni təqim edərik, o yeri təqim edərik, hətta ayrısı əl-vuranda özünə bu xəstəlik nəql olmasın onun üçün. Bu bir. İkinci, məvad çoxdur. Məvad bizdə var fərqon var, var bizdə qasır var, var ənvə aşkal məvad var, istəmal edərik fi umuru təqim. Biz Kərküşdə ki məntəqə təqim etdik kə müsabin, kə mənzil müsabin. Birinci müsab kə xəyil vəxdə daydı, o birisi بنان شو ينوال أسرة مفقودة أو بنتقان ده أو إيه ده كامل بس تعقيمته. بالا أبيم دلر بير نقطة وارد بو مادة شيء تعفريت سوزارن بعض يلارة تمام ده بو قيماز 15 gün بو بكتيريا دونسن çıksın bir de bu mantıka üzerinde yani kim 15 günde bir tecrid edersiz yani. Biz حاليا ست سحر بس حاليا تعقيم başladık tamam biz تعقيم دار غويلاري بس استرغني ده بو تعقيم نادي مثلا بس بيت المصابلار تعقيم اتبرخ بزم توجيهات قاعدة بزمتن دائرة دفاع مدني عام بدن وسيد مدير دفاع مدني عام بدن بردا شاكوش تا سيد مدير دفاع مدني شاكوش عميد صالح باللجنة تشكيلتك دور بيش فريقك دور بيش ضابطك بفريق تشندا جندا بزم ده جدول وار مثلا اوليات مثلا بشلادق بز رئاسة الجامعة دن Sonra başladıq, dəvairli müvatinin, yəni belə məmləkət xalqı çox o dairələri ziyarət edər, gidər o dairələr. Məsələn, cinsiyyədi, məsələn, Hüseyniyyəti, məsələn, cəvaməti, başqaları kənisətə, məsələn, məntücad naftiyə getdik, belədiyəyə getdik, belədiyətə getdik, məhkəməyə getdik, cinsiyyə dairə getdik, əqsam-ı daxiliyə getdik. İndi bu cümə səhələ sələşirəm. Başladıq əqsam-ı daxiliyə xaric cəmiyyətin rəası, yəni xaric binayətin rəasının cəmiyyə. بله. يعني بس تعقيم مستمر ده مثلاً بدنا شو جزء أولي مستشفى الجمهوري لتعقيم التق مستشفى كركوك العام كامل تعقيم التق وزن يزدان. بدنا دور الأيتام تعليمات قاعدة بزمت وزارة دور الأيتام والمسنين معوقين يتغلال تعقيم التق. يعني ملخص الكلام بس ننزا دائرة والشاشة ننزا منطقة وار جون بجون جدوليات بشو غزن جون بجون تخارخ بالي اداغن حتى بو تشاشو حبسن تعقيم اداغن سيطرة اداغن بو خستيه بو خستالخ تحويل الماسن نخو الماس ايرس بالي استاذن مثلا سيزو اين بجون دفاع مدنين
Ve bütün insanların takriben bir hamleler var. O da insanlarınca koysunlar, vukaya etsinler, hastalık olmasın özlerinde. Şimdi biz konuştuğumuz canep hapsi hastalık olandan sonraydı. Evleri tefir etmek mesela. Ama insanlara ne ediniz hatuz mesela? Ne cözüzlerine mi kayıt olsunlar? Neleri yapsınlar, neleri yapmasınlar? Sizi ka haliyet azma mesela biz dün Bağdat'ta akhir matamların biri Cadriye'de dedi ben en akhir matamımı bugün açacağım yarının daha yoktu. Mesela daha ne tedavir aldınız? En yol konuşacak neler insan için iyiydi makayet olsun ondan sonra tedavirler konuştu bizim için. Üstad Ali, ben hazır, şerh ettim sağolun. Biz bu tedavir ettik hastalıktan evvel yani kehalat ilan olmayandan evvel. Mesela bizden özübisen işler hapse tevzi alıp. Mesela Riyas-ı Sıhha uzarında irşadat ve teşhis-i hale. Biz de irşadat veririz. Mesela irşadatımız nedir? Bir tek musab olanda şikayetinden musabı özünü saklamasın evde. Çok halktan oturmasın, kalkmasın. Bu adıvanı nakletmesin ailesi için. Gelsin müsteşfaya السريع عزوزن فحصيتن مستشفى كركوك العموار أستاذ كريم أستاذ مدير عام الصحاب زمنا متعاون ده عينا خليت أزمة دادة مثلا إرشادات أوناد مثلا بك فيس لغة ما قيت وصن أهلن تعقيم يسن معدل إيه والتعقيم يسن دي تولدن أهلن يخاصن بايش بولار أمور تتعلق بالوقاية من الفيروس يعني حتى شو بالفيروس سنة نقلوا الماسن بلا yolda bir sualım vardı abi ne istirdim sorum senden. Kerkük'te, Bağdat'ta sonra Hacd-ı Şe'bi ve bazı münazamatlar onu yardım ettiler mantıkaları takip etmeye. Kerkük'te sadece siz bu işe kalksız yok ki bir ciha vardı size yardım eder içinde. Yok ya bizim çarşıda biz bazı özümüzdük. Dağımız var haliyetin azmada. O da taksat maliye bizim için inşallah bu gün yarın geldi. Edebilirken çok mavad alakın, çok fariq teşkil eder, çok mıntıkaları takim eder. Ve izafeten özünüz ve iyi bilirsiniz. Bizim marcağımız müdüriyet difa medeni amadı. Seyyid Liva Kazı müdür difa medeni amdı. Tevcihat ona çıkır bizim için. Ve dağım kamildi difa medeni çarşı için. Bas halatı takim. بست حالات تعقيم اختصاص مصدر وبست تنسيق يدرغ دوائر دوليدا وبست حبسيري وزمست تعقيم يدرغ يا نوم استاذ والله بلا ست سحر بلا ساس وزغ وضم عنده ايوه ايش درام سام بلا زوزغ سام بيرن ست سحر Çok az. Biz bir dakika bir... Alo. Alo. Üstad Kays bana işitsen. Bale, Üstad Ali'nde yaşadım sen, bale. Bir kez Sahar'ın sahasında müşküle var, aferesan. Kusura bakma abi. Kusura bakmayasan. Bu nisbe Üstad Ali, Sahar'ın sualına da göre. Bale. Biz hapse de var bizimle müteavvende, bizim kıyada şurta çıkartıyor, Liva Ali Mutaşar bizimle günde çıkar. Bizim eğer haşid olsa, eğer devari devre olsa, eğer hapse de var, hakikaten bizimle gelirler hatta, isterler bizim... İşimizden bizimle sıha dairesi işin nezahat getirsin ya da bilahın bu virüsü üzerine sayıtar edelim. Elhamdülillah özü görsen çarşıda. Hamdolsun. 7 halat idi. Takriben 4 halat iyi oldular çıktılar. 3 halatımız var. 3 halat da ala tahassun inşallah. Onlar Riyas-ı Sıhha özü ilan eder bu halatları. Ağzıma sağlık ustad. Çok güzel bir şekilde tafsil etsen. Ben şimdi istedim mesela indi Kerkük'ten nonca devair yetişti tafir etmeye ve Tafiruz ne cadı yani? Bütün yerler yapsız, mesela onları bir kez konuşsam amca. Ustad Ali, biz devaire cedval etmişik. Birinci o dairelerden başlarık ki memleket halkı çok o dairelere gider. Yani o dairelerin muamelatı var. Mesela mahkeme. Mesela yarın bir gün eğer mektep açılığında inşallah kulliyat-ı muahed. Mesela cinsiyet dairesi çok memleket halkına gider oraya. Ama mesela dünen gittik mürur dairesine, gittik mahkemeye, mesela mentucat-ı naftiye.
بيب تك او دوائلردان بلا مملكه خاخ تسوق معاملات والورا مثلا بلديه بلديه تجيت مشيخ الوقف الشيعي والوقف السني ما عدا الجوامع والحسينات مثلا حسين الامام العظمى جتخ حسين الرسول العظمى جتخ امام هوايه جتخ داققة جتخ امام زين عبدينا داققته وجوامع حبسين بير بير سرايق ومشغوز مثلا تعقيم تخ بنايه مجاري والماء والمنتجات والبلديه ودا العجز ومسنين حبس دواء اللال يزال او دا الى دا اتمام الشيخ بجنا قدر جدول لاده بس بزم دي دغم سنة اوليات او دا الى رو يرغ بلا تشوخ مواطن مراجعي دروزن تشوخ معاملات مواطن الاختلاط ده حق واطد او بالدواء اللال عزو صالح بالا ابي بس اول سؤال سنه بو مام اخر سؤال موسن اكتشاف الحالات كمنن اول وزاره الصحه دان يخصص زونيان وزدان اول ونجا اكتشاف ادلر بي او ده حاله وارده چونكي بما انه اشاعات شخطه بعض اولاردا او بعض عوائلاردا بي حاله وارده اما قورخلار جيتسلر مستشفى او جيتملر مستشفى حتى حجر اولماسلار فسيز بو نجا تدبير ايتسيز تمام Yine eşit misin azın? Eşit misin bana? Bari bari bir kere eşittim azın. Okey. İade edin sualı? Yok yok istemez sualı iade etme. Sıd Seher biz, tamam dedim sana bidayet mevzuata. Riyaset Sıhhat Kirkuk, الشخص الأول olardılar. الشخص الثاني biz geldik. Olar halatı keşfederler. Harada bu hali var, harada musab var. Giderler, onu aparırlar, mahcara koyarlar, fahs ederler. بن نسخه فحصنا يوللار وزاره الصحه بغداد وزاره الصحه بغداد ديان ده بو حالات مصابته او واخذ محجره قيل لازم بو بير بس شي توغ مملكه خاخنا تشكر دارق ان مملكه خاخ بزم متعاون دي نشي الحمد لله يوري بر تك ايراندن قالب ايو ده سخلان مملكه خاخ يوري بر تك ايراندن قالب ايو ده سخلان راسا بزه خبر وير او دائره الصحه خبر وير ترى مقيت اولن فلان ايو ده بجن ايراندن قالب مثلا ايو بو اوغلو اروادچا حتى رئاسه الصحه بسن هردادي و وزو بيسن اگر يعني مملكه خاخ بزمن متعاون مثلا بس بالمارق مثلا استاذ علي دونن ايراننا قال بس نبي لغ قالبتي من چه اول قالدم دونن gelmemişم استاذ قيسمان يعني هر زمان درم bunu ola bir tekrar da olu درم çarçuk birinci muhafazaların biriydi öyde gelen muhafazaların biriydi edebildi sayıtar etsin o zaman Yani biz indi bak mesela Irak'ın o bir muhafazalarında yok idi. Bundan bir haftaya kadar hala yok idi. Diyorlar Kerkük birinci dört tek taptı. Kerkük yedi oldu. Ama maalesef Basra'da bir tek düz öldü. MR'da bir tek düz öldü. Nerede? Çünkü tedavir alınmadı. Gelen geldi ona girdi. Hastalığı da neşir etti. Olabilir o muhafazalarda da hala mülahimisere çıkar. Yani biz buradan davet ederek bütün sahalar davarını mevzuya daha fazla ciddiye alın. Mevzuya daha Güzel bir şekilde bakın. Çünkü insanın hayatı sehildeki. Ve müşküle ustad sen deyirgu takibi ve batın. Yani bir gün sen ki elemsen, müdür elemsen. Yani olabilir bir askere dahi yoktu. Giresen özlaydan aslan tafire ama ben görürüm resimler olsun olsun. Affedersen müdür uz olsun her zaman özlaydansız. Siz de muarratsız. O evlerden olabilir size şey gelsin hastalık. Ama görürüm her vakit vukayı esbablar uzu. Ve öz ama kayıt olmağı uzu. İsterim bir daha dönem sorarım sana. İnsanlar ne tedavir aslında hatta uzak olsun bu hastalıktan. Üstad Ali. Tamam biz Hazreti Darık öz elimizden işliyek. Sen o mesela benle sen bir yerde kısımda işledik. Ben müdürüyüm, sen gördüğüm ben işledim. Sen daha fazla işlesen benimle. Bu bir. Ki bizim herde bir iş olanda biz gider oraya isterik o işi bir şeyden zepekliyek o yeri hatta bu virüs nakl olmasın ayrısıyla. Özü bilsen, difa medeni işi o nadir. Difa medeni evvel vakit, yani hedefi o da nazar memleket kalkına o şahsa sonra malına makiyet olsun. Ve lihada, biz indinen dirik, eğer bir musab oldu, Riyasa Sıhhat Kirkuk tebliğ ile on. Bu bir, çinci ihtilat etme onu zinen. Çünkü bu virüs, yani çok çok kuvvetli olur ihtilattan. مثلا اشياء سنق استعمال تسو او ياخون هولندا وزن تحليل ساوتشن وحبي ايو ده استارق يعني ايو سحابنا
ədəvət məqqəməyə də qoysun, ditol qoysun, sabun qoysun, uşaqları alışdırsın, həşəqədindən əyəq yoluna girsələr, çıxandalar, pək əllərini yaxsılar. Əl yəxəmək xəbəli yox suydan, Ustad Ali. Əl yəxəmək güzəl, bir 10 dəqiqə, əfədəsən, 10 saniyə, 15 saniyə sabunla, 10 saniyə ilə 15 saniyə əlu güzəl yəxəsən sabunla, təxim edəsən, əlu çıxasən, o birisi də Allah əlinə qoyar qoz, inşallah. Və burdan dirəm sənə, çərküş xalxı, mətəavundurlar bizimlə, və xəliyyətl əzmə, yəni həqiqətən birinci gün durdular, hətta bu vayros intişar etməsi çərküşdə, və elhamdülillə, özü görsən, yəni çərküş min mühafazat illi qoymadı 7 dənədən intişar olsun, və 4 əkdə çıxdı. Bu, axir 2 dənə də, yəni birinci 4 dənə idi ziyarət etmişilər özləri. Sonra 12-13 günə sonra çıxdı kəşf alındı. Ha, yəni müləmisə varımız ilk çərküşdə? Onlar bu evin gəlmişdilər misafirləqə, həsəb məlumatım. Bəs onlar sıxə daha mənəl məlumatlı qoatıdır. Tamam, ağzı o sağlıq. Yəni, bizim çox sualımız var. Bəzdən nə edirəm, sizi ayrı dəvarlarınız da var gərək işi yaparsınız. Arkadaşlar bitirdilər qanatın pəkləməqən, təqim etməqən. Aha, bəklə, həçin üç tabıqı təqim edirik, yazını təqim edirik siz üçün. Ha, yəni hələ vaxtımız var sağdan. Hələ bitirməyiblər. Aha. Biz təqribən, Üstad Ali, biz çox məmnun olıq səndən, o barnamıcına, səndən, Sıd Səhər, İraqiyədə, Türkmaniyə. Həqiqətən, Üstad Haydar çox məmnun xəttadı, Üstad Murad çox gələ məmnun xəttadı. Və İraqiyə rəisiyə ki, Üstad Məhəməd Səqardı, və Məhəməd Zübəydidi, və Üstad Rodidi. Yəni, əvvəl bizimlə də İraqiyə, yox bəs İraqiyə. Buradan çox-çox təşəkkür edəm televizyon çarşı televizyondan, və Şərqiyədən, və baqi. القنوات حقيقة تتنقل يدري يعني مبالغة اتمر أحداثا بس يسترخ حبس قنوات إعلامية دان حقيقة ناد أوض حتى أستاذ علي مملكة خاخن ده بير قرخول أو قرخ تخصن خاختان دياسلر بابا بو خليت أزمة بو شاكوك بالدفاع المدني بو الصحة بو إشلاري يدري هدافه أوض مملكة خاخة اطمئنان وصن مملكة خاخن وصن إن شاء الله بو فيروس نقل olmaz yarın bir gün davarı iyi açılıyor yarın bir gün mektepler açılıyor inşallah ve biz hizmetlerindeyiz harda da bir halet oldu harda da bir halet teşkil oldu edebilirler bizim difa medeniyet 115'ler tarafına atsılar biz edebilirlik seslerin yerdağın haliyet azmaya ev Üstad Kerim'le veliden müdir am sahiden bizim itisarımız mübaşaladı müdir ameliyat sahiden itisarımız mübaşaladı doktor Ziyad'dan مباشره استاد علمان بشي ده هديم سنه بس دونان برحمله ده هاي التخ يعني بربيك حمله التخ دونان جزال من استلم يجدم بلاره مهم ده انسان لارمز فكرلار صفاليش سنه يتخ وزو بيسان مخيم عفيد سن غالي درم من حز يدرم بلارسن ديسان سؤال سور مقصد çünkü انسان لارمز ده فضل سرحت يدر بلار يشتسان بله مالو سام ساعت شاسد استاد علي تمام ساسم كاسد İndə iyi oldu, sağ olsun. Bizim dünən 2 gündə bir üzərinə bir güzəl həmlə etdik hara, müxeyyəmin nazihin. Bəli. Girdik müxeyyəmin nazihinə, Leylanla, müxeyyəmin nazihin Leylan 1 və müxeyyəmin nazihin mal... Bu, belə tələxil xafıq oradadlar, dünən günə... Bəli, Yahya və Afedəsən, müxeyyəmin nazihin Yahya və... Girdik güzel müxeyyəmlərə və bir güzel istəqbal aldıq müxeyyəm oturanlardan və məsul müxeyyəmlər üzərinə. Çox-çox təşəkkür etdilər bizə və bizim Məal Müdiyəm Sıhhət Çarşı bizimlə idi Doktor Ziyad və gördü də özünə gələn biz nəzə təqim etdik və kamil müxeyyəmləri təqim etdik, çıxdıq. Özü bilsən müxeyyəmət və vəzələri nəcədir. Bəli, müxeyyəmlərin vəzəyi də ki və çox bir böyük bir şəkildə, yəni xizmət istər, yardım istər, göz olmaq istər özünə. Yəni, mən istəyirəm bir sual daha sorum. Vələv, yəni, ola bilə ixtisasızdan daha gəbəz siz, çünki xəliyyət əzmə üçün daha siz bilə sözlərin. Həşi qədrudan hayvanat nəql edər bu xəstəliqə? Üstad Ali, özə hayvanat əndiyə qədər çarşıdə belə bir halətimiz yoxdur. Nəql olmayıb, fəqat əşqası, müsabin, o da yəni, nəcə özünə bir müstəvə olasan, dedim sənə, yəni, nəsə xatı Yəni, indi qədər belə bir halə təzcil olmuyor bizim üçün, həmdə olsun. Çarşıda heç bir təzcil halət yoxdur. İndiyə qədər bu məlumat, yəni, mənim, özür deyərim, mənim ixtisasımda əgə, sıxə ixtisasımda əgə. Amma dedə bildim ixtisasımda əgə, amma dedim. Yəni, xəliyyət əzmədə indiyə qədər bizim heç bir belə halət olmuyor bizdə. Həmdə olsun, inşallah heç bir belə bir halət olmaz. Və deyirəm, istəyək, eydi bir ayrı soru.
Değil sıcaklık fazla olsa derece harara olabiliyor. Yani bitirmez özünde ama takıl eder intişarından. Böyle bir şey var. Ustad Ali, o yani akval çoktu. Mesela sahal alemiye dakikada bir hareket. Bizim kaam değiller derece harara 25 yetişse kalmaz. Vardır yok. 30'a da yetişse bu halet kalır. O bu halet virüstü. Bir şahıs musabtadı. Bir şahısa nakl olunda nakl olur. وإنما مساعل درجات الحرارة نقدر مساعد داعي نقل وصمبو فيروس نجا مثلا رطوبة جو مساعد يقدر مثلا صاغلق جو ده مساعد يقدر نشلوس أو نقل وصمبو ولهذا يعني دل درجات حرارة بفيروس أدر يعني ondan dair üstad ben olabilir bu rahimdi yani az tohta kalan yani derece harara 30 geçende öz takim eder nişi bakarsan yaz günü hastalık az olur. Çünkü mesela indi orada çıktı azudan düştü bu satah üzerine güneş koymaz o virüs kalsın. Ama mesela hatta insanın canı takimi için sıcaklık. Bir de vitamin D tamam. İnsanda çok olur. Yani özü bir hastalık mümin daha gidiyor ustad ama o insanlar bana asa azdı. Bakarsan onu tez tehlikeye atar. Ama o insan bana asa iyiyse olabilir fetrasını geçirder zannederim 21 gün. Geçirder olabilir şifata mı olur özünde yani geçer özünden o marhala. O çarşıda da oldu Ustad Ali. Yani bir mecmua o dört tane hatta birisi uşak idi yani elhamdülillah. Gördüm o zaman. O zaman adı Ustad Ali yani biz işradette diyarık çok seval iç. Seval maaddel koyma bu yani buradan buraya mesela dinlece diye arıza diyarık yani yebes. O yani kuru olmasın. Yani. Maaddel su iç. بالضبط بغازو قول الماسن ومعدل سوائل ايج معدل سوائل صزاق ايج وفيتامين دي برتقال ما برتقال بولار نيدر سنده سنده منعو قوات ليدن ده منعو قوات لولن ده وسيطر ايدا خاصة لغا قوية سن سن مسيطر لسن يو خاصة لغا ايش سيطر لسن زارو بالا ابيم وقول سنده عدد عفيدة سن عدد الوفيات يعني بالشي حالة طولي görsen ömürleri 50'den fazladı yani ihtiyardı. O hastalığı var, kalp hastalığı var. Bir müzmin hastalığı var, edebilmir, tahammül etmenir. Bu hastalık sayıtarıdır o yüzden. Mesela görsen vefat olur. Bale, abim yolda bizim çıkartıktan bir mesaj geldi. Diller, Bağdat yolunda matamlar işleri indiye kadar. Ma'al ilim, ilimleri yazdı ya, bağya ma'un. O bütün muhafazatlarda kapandı ama Bağdat yolunun matamları indiye kadar açıktı. فسانو ندى ما غوار وشم مسؤول ده بنان بس بيلغ بغدادتا امن القومي دونان طبعا امن القومي دونان بغدادتا يازدايد غخشام بتون مطعملار قفادة حتى چي اشغلار سوندربتلار يازدان يدبتلار قابيبتلار وزن حبسنا امن القومي گرده ديادة قلساوز آچو گننا 15 مليون يو 5 مليون غراما چكارو ازار وزا نرگیلر نرگیر راست زیلر اما کار فکتن این دمسه جالد دلر بغداد یون مطعملار آچوکتا یا بطور مطعملار قپان میب چرشتا زن ندرم بله بر قرار یوکتا ست سهر چرشتا منم معلوماتما گورا مطعم تعلیمات یوکتا قپات سلار فقط او یلر بله قپاندلار قاعت عراس لا سمح الله قاعت الفواتح یعنی فاتح لیری قاعت الالعاب تعلیمات جالده والمسابح وبزدا بزم خليت أزمة بزم أمن الوطني جماعة بزم لاند اللي هو أورهان استخبارات جماعة بزم لاند واللي هو عليك معالم قائد شرطة تشاكيو بزم لاند وأمن الأفراد شؤون داخلية بزم لاند لار حبيه لار بزم لاند لار بس أو بزم اختصاص مزدعي أوزر خليت أزمة داد لار بالتنسيق مع رئاسة الصحة وسيد المحافظ كرئيس الأزمة ده أوز نا إعلان يتسا وأنا جورا إعلان والله بزمته والله ده هاي شمسة واجب نجورا بس حسب معلوماتهم إندي قدر بلا تعليمات سخمية مطاعم قبانسن بالا أوز زن يدرم بس ده فاز تدقيق ورزولارني إنه باكلغة ما قيت أصلا بالضبط باكلغ عفوا دسن شيء ده ممنوع ده غازينون راجيل لا ممنوع ده بعد شو كنتشر ورا أغزنا أغزا يعني هو إشلر İnsan için intikal edilir, o tamam. Mühimdir. Mesela matamlar indi, yaret bu plastik kaşıklar istedemiyorsun. Yani yine o ev var plastikler. Ha. İnsan bir kez istedem. Plastik kaşık, bu Üstad Ali plastik kaşık, bu glaslar seferi çay malı edebilir, istemel etsiler. Ağırlık laylonlar ucuzdu. Kabuar seferi. Ağırlık laylon ucuzdu mesela. Ha Üstad Kays, hayırdır?
Öskürmek neydi? Korkama bir şey yaptım. Allah sağ salamat etsin seni ya Rabbi. İnşallah. Valla sen dedi bu tacı tadı. Ali biz hapı yere girer. Kur'an hakkıysa. Bas neydi? Allah sağ olasın. Bu çafı girmişik. Şimdi ben kina'a soydum girende. Diyelim baba bu kina'a çok kuatlıdır. Yarım saatte salaşım edebilmem içeride. Ha yok yorgun edersen. O sözümüzü bu kayetmişik. O birisinde Allah'a anlıyorum. Allah muvaffak etsin ya Rabbi. Güzel bir şekilde bizim çıtalı hetu ve milletçi. Çünkü bugün biz yani sarahatan bir iki haftada programı kas etmişik bu mevzu. Üzerinde misafirleri hatta millet korkudan çıksın ve vaiye girsin. Biz demirik sarahatmayak bu mevzu üzerinde sarahatarak ama vaiye yoluyla sarahatarak. Yok da huyfunuz. Bir demek var. Yok da huyf yok Ustad Ali. Burada ben kanatımdan çarşı kalkına diyorum. Elhamdülillah vada'ı mısaytır. Ve fariqler hapsi işleri. Riyaset sıha işleri, devair devlet hapsi işleri, haliyet azme işleri ve difa medeni gözlerine göre. Bu risalet itminandı memleket halkına, korkamazlar. İnşallah biz bu hastalık üzerine seyitar edelim, koymar hastalık bizim üzerine seyitar etsin. İnşallah. İnşallah. Allah saklasın, korusun bütününüzü. Çok sağ ol bizimle katıldığı program için. Her zaman bir saniye orantırmışız. Çok halkalarımızda varsan ama yani bir nokta faalası her yerde basmağımız vardı. Başarılık dilerim sağ için. Çok sağ olasın. Bale. Nakib Qays, Müdür Eylem Difa Medeni Kerkük. Çok memnunum senden. Çok sağ olasın. Bizim için dairen de Kerkük arkadaşlar için vakitimiz yetiyoruz. İnşallah Allah muvaffak eder sizi. Ve mizan hasanatınızla olur. Amin. Ustad Ali kardeşim, ben çok memnunum senden. Ben memnunum senden. Sayın seyircilerimiz, Günaydın Vatan programı hala kalıptı sizden. Bir takirimiz var. O da Kerkük'te Difa Medeni nece edebildi ve nece tertip edilir ve tafir edilir mantıkları. Gidağın bu takiri görağın bir daha döneceksiniz buradan. Kerkük'te koronavirüsüne karşı önlem almak için halk bilinçlendirme ve şehrin her yerinin temizlemeye ve dezenfekte etmeye devam ediyor. Kerkük Polis Müdürü'nün yardımcısı Tugay Ali El-Mutaşar ve Kerkük Sivil Savunma Dairesi'nin müdürü Salih Muhammed'in denetiminde birçok semte ve kurumlarında geniş çapta temizleme ve dezenfekte kampanyaları yapıldı. Tugay Ali El-Mutaşar konuşmasında Kerkük'teki Hizmet Dairesi ve bir takım gönüllü kurumla birlikte Kerkük'teki birçok semti, camileri ve alışveriş merkezleri temizlendi ve dezenfekte edildi. Amaç salgının yayılmasının önüne geçmek ve Kerkük halkını her türlü hastalığa karşı korumaktır dedi. Öte yandan Kerkük Polis Müdürlüğü'nün medya ve halkla ilişkiler sorumlusu Kamil Afrasyav açıklamasında Kerkük'te vatandaşların sağlığını kollamak için çeşitli çalışmalarda bulunmaktayız. Kerkük Genel Sağlık Dairesi'nin patolojik analiz bölümü çalışanlarıyla işbirliği içinde Kerkük'teki kalabalık yerleri temizleme kampanyası yürütmekteyiz. Kerkük Sivil Savunma Dairesi'nin müdürü Salih Muhammed ise kampanya ayrıca göçmen kamplarını, üniversiteleri ve enstitüleri kapsamaktadır. Amaç öğrencilere sağlık ve temiz ortam sunmaktır. Bir hamle ettik Avrupa'da. Biz o yerler böyle yani memleket halkı çok gider oraya mesela camiette o yerlerde oraya takip ettik. Ondan sonra geldik buraya Mahat Fenniye. İsterik okumak başlamaktan evvel bu mahat, kulliyat, camiat hepsini tatil edelim mektablarda. Şimdi siz o gözünüz o günde o da Mahat Fenniye'ni tatil edelim. Ondan sonra da giderik Mukayyemet-i Nazihin. Oranda tatil edelim kamil. Daire-i Murur bu gün cedvarımız 4-5 şehir doğru bu gün hepsini bitirelim o zaman. Öte yandan Kerkük Enstitüsü'nün dekanı Doktor Aşti Mehdi şu açıklamalarda bulundu. Kerkük Sivil Savunma Dairesi'nin CPRM bölümü tüm üniversiteler ve okullardaki sınıfları, laboratuvarları ve atölyeleri temizlemektedir. Tatil sonrasındaki süreçte öğrencilere tavsiyemiz önleyici tedbirler almaları. Bu da tıbbi maskeler ve eldivenler kullanılarak gerçekleşir. Evet, sayın seyircilerimiz gördüğümüz gibi Nece bizim için hazırlayıplar, meslektaşlarımız bu takrili. O da bu tafir mantıkaları etmekten. İnşallah icraat vukaiyyada, inşallah bütün evler, bütün milletler her zaman evlerini özleri takim etsiler. Baiden an devair devle yani. Özleri edebilirler, ihtiyacı ditol aslar, murakkaz, evlerini her zaman ditoldan paklaslar. Uşaqlarına, özləri, əllərinin, canlarının, paklığına baxsılar. Allah uzaq etsin sizi bütün xəstəliklərdən.